Rusiyanın Qarabağdakı sülh məramlı kontingentinin komandiri General Leytenant Rüstəm Muradov Moskvaya geri çağrıla bilər. Çünki onun əmək müqaviləsinin müddəti mayın 13-də başa çatır. Rüstəm Muradovun ötən müddətdə Qarabağdakı fəaliyyəti Azərbaycan ictimaiyyəti tərəfindən bir mənalı qarşılanmır. Rüstəm Muradovun sülh məramların rəhbəri kimi fəaliyyətini dəyərləndirsə, mən düşünmürəm ki, o çox yüksək qiymət vermək olar. Yadınızdadırsa sülh məramlılar onların onlara aidiyyəti olmayan ərazini belə öz xəritələrinə daxil eləmişlər. Bu böyük bir narazılığa səbəb oldu Azərbaycan tərəfindən haqlı olaraq. Düşünürəm ki, bəlkə də bu geri çağırılma həm də onunla bağlı ola bilər ki, rəsmi Moskva bölgədə xüsusən Azərbaycan-Ermənistan arasındakı bu sülh yaratma missiyasında, bu sülh məramlarının missiyasında fəaliyyətində dəyişiklik etmək istəyir. Ekspertlərin fikrincə, Rusiya sülh məramları üzərinə düşən öhdəlikləri tam yerinə yetirməyib. Həmçinin Rüstəm Muradovun ölkəsinin Müdafiə Nazirliyindən təlimlər aldığını nəzərə alsaq, bu, Rusiyanın Qarabağda sülh yaratma missiyasının fəaliyyətini də şübhə altına qoyur. Belə olan halda isə sual yaranır. Muradovun əvəzlənməsi nəyi dəyişəcək? Rüstəm Muradov həmin o separatçı rejimin liderləri ilə belə deyək də, poz verməkdən çəkinmədi. Onlarla çox yaxın əməkdaşlıq şəraitində fəaliyyət göstərdi. Eyni zamanda Azərbaycan və Ermənistan arasındakı əsir mübadiləsində də Rüstəm Muradovun biz xüsusi aktivliyini müşahidə etdik. Amma yenə o məsələyə qayıtmaq istəyirəm ki, yəni Rüstəm Muradov sıradan bir icraçıdır və onun fəaliyyətinə görə, ümumiyyətlə Rusiya sülh məramlarının bütün fəaliyyətinə görə biz ancaq Rusiya rəhbərliyindən, Rusiya siyasi və hərbi rəhbərliyindən rəhbərliyinin məsuliyyət daşıdığını anlamalıyıq. Təbii ki, Qarabağda Rus sülh məramlılarının məsuliyyətində olan ərazilər Azərbaycana aiddir. Biz də öz ərazilərimizə nəzarəti bərpa edəcəyik. Rusiya və Ermənistanın bunu istəyib istəməməsi isə heç bir əhəmiyyət daşımır. Çünki söhbət Azərbaycanın suveren hüquqları və ərazi bütövlüyündən gedir. Mərahim Nəsib, Baku TV.